Adamlar dağılışdı. Fatimə ilə görüşən Santiago Bələtçinin sözlərini ona dedi. Bizim ilk görüşümüzdən 2 gün sonra qız dedi: "Sən məni sevdiyini dedin. Sonra isə ümumi dil və dünya rohu kimi elə gözəl şeylər haqqında danışdın ki, mən yavaş-yavaş sənin bir hissənə çevrildiyimi anladım." Qızın səsi Santiagoya Yolğunluq yollarında xışıldayan küləyin səsindən də gözəl gəlirdi. Mən çoxdan səni bu quyunun yanında gözləyirəm. Keçmişi, adətlərimizi, qız xeylağının özünü necə aparması barədə qəbiləmizin kişilərlə fikrini hər şeyi unutmuşam. Hələ uşaqlıqdan arzu edirdim ki, Səhra mənə həyatımda görmədiyim bir hədiyyə gətirsin. Bax, mən hədiyyəmi aldım. Bu Sən. Santiago onun əlindən tutmaq istədi, amma Fatimə quzədən bərk-bərk yapışmışdı. Sən mənə yuxuların haqqında, qoca şah Melhesədək və xəzinələr haqqında danışdın, əlamətlər barədə dedin. İndi heç nədən qorxmuram. Çünki səni mənə məhz onlar göndəriblər. Mən isə sənin arzunun, sənin yolunun bir hissəsiyəm. Buna görə də istəyirəm ki, sən dayanmayasan. Tapmaq istədiyini axtarmağa davam edəsən. Əgər müharibənin qurtarmasını gözləməyə məcbur olsan, bu qorxulu deyil. Amma tez getsən, öz yolunu axtarmağa başla. Külək qum təpələrinin formasını dəyişdirsə də, səhra əvvəlki kimi dəyişilməz qalır. Bizim məhəbbətimiz də əvvəlki kimi qalacaq. Məktub Əgər mən sənin yolunun bir hissəsiyəmsə, nə vaxtsa yanıma qayıdacaqsan. Bu söhbət Santyaqo'nu məyus etdi. Gənc oğlan yol gedə-gedə çoban dostlarının uzaq otlaqlara getməsindən qabaq öz arvadlarına nə qədər dil tökdüklərini xatırlayırdı. Məhəbbət sevdiyinin yanında olmağı tələb edir. O səhəri gün bu barədə Fatiməyə danışdı. Səhra bizim kişiləri aparır və bəzən geri qaytarmır. Qız cavab verdi. Biz buna alışmışıq. Onlar bütün bu zaman ərzində bizimlədi. Onlar yağış verməyən buludlardı. Daşların arasında gizlənmiş heyvanlardı. Torpaqdan çıxan sudur. Onlar tədricən bütün aləmin hissəsinə çevrilirlər və dünya ruhuna qərq olurlar. Qaydanlar da olur. Bu zaman bütün qadınlarımız bayram edir. Çünki onların da kişiləri nə vaxtsa evlərinə dönəcəklər. Mən əvvəl bu qadınlara paxıllıq edərdim. İndi mənim də gözləyəcəyim adam var. Mən Səhra qadınıyam və bununla fəxr edirəm. İstəyirəm ki, ərim də qumu sovuran küləklər kimi iradəli olsun. İstəyirəm ki, o da buludlardan, vəhşi heyvanlardan və sudan ayrılmaz olsun. Santiago İngilisi axtarmağa yollandı. Ona Fatimə haqqında danışmaq istəyirdi. Amma gördü ki, İngilis çadırın qarşısında ocaq yandırıb, üstünə də şüşə qab qoyub. Santiago təəccübləndi. İngilis ocağa çörçüb atıb alovlandırır və səhraya tərəf baxırdı. Onun gözlərində kitab oxuyan günlərində olmayan bir parıltı vardı. Bu işin birinci mərhələsidir, Santiago-ya izah etdi. Təmiz olmayan kükürdü ayırmaq lazımdır. Əsas odur ki, bir şey alınmayacağından qorxmayasan. Bax, mən qorxurdum və bu günə qədər böyük yaradılış üzərində çalaşa bilmirdim. Bunu on il əvvəl də edə bilərdim. Xoşbəxtlik ondadır ki, 20 il yox, 10 il gözləmişəm. O yenə ocağa çörçüb -çör atıb səhraya baxmağa davam elədi. Batan günəşin şüaları qumluğu çəhrayı rəngə boyayana qədər Santiago onunla oturdu. Bu zaman özündə səhraya getməyə arzusu hiss etdi. Qoy səhranın sükutu onun suallarına cavab verməyə cəhd etsin. Uzun müddət səhranı gəzib dolaşdı. Vahanı itirməmək üçün hərdən dönüb xurma ağaclarına baxırdı. küləyin səsini eşidər, ayaqları altındakı daşı hiss edirdi. Bəzən qarşısına balıq qulağı da çıxırdı. Qədim zamanlarda bu səhranın yerində yəqin ki dəniz olmuşdu. Sonra daşın üstündə oturub məftun baxışlarla ufüqə doğru baxdı. O qadına sahib olmadan məhəbbət təsəvvür etmirdi amma Fatimə Səhra da doğulmuşdu. Bunu da ona yalnız Səhra ödədə bilərdi. Başının üstündəki çırpıntını hiss edənə qədər heç nə düşünmədən beləcə oturdu. Gözünü qaldırıb səmaya baxdı və yüksəklikdə uçan iki qırğı gördü. Santiago onların səmmada dövrə vurmasına uzun müddət baxdı. Qırğılar sanki mənasız və məqsədsiz uçurdu. Amma oğlan onların uçuşunda anlaya bilməli bir məna görürdü. Onların bütün hərəkətlərini izləməyi qərar aldı. Bəlkə bu zaman onların dilini başa düşəcək, bəlkə bu zaman səhra qadına sahib olmadan məhəbbətin nə olduğunu ona anladacaq. Birdən yuxusu gəldi. Gəlbi sanki sən ümumi dili tərk etməyə yaxınsan. Bu diyarda hər şeyin Hətta qırğıların uçuşunun da mənası var, deyərək yuxuya müqavimət göstərirdi. Santiago qalbi məhəbbətlə dolduğu üçün taleyinə şükr etdi. İnsan səfəndə hər şeyin mənası olur, düşündü. Buan qırğılardan biri digərinin üstünə şığıdı və oğlan bir anlıq qarabaşma gördü. Əllərində qılınc olan döyüşçülər vahaya girirdi. Dərhalda qeyb olan Qara Basmadan sonra oğlan təşviş və həyəcan içində idi. İlğımlar haqqında çox eşitmişdi və özü də bir neçə dəfə səhra qumlarında insan arzularının necə cismanilik qazandığını görmüşdü. Lakin döyüşçülərin vahayə girməsini qətiyyən istəmirdi. Santiago bu fikirləri başından atıb çəhrayı rəngə almış səhraya baxmağa səy göstərdi. Lakin diqqətini cəmləməyə nəsə mane olurdu. Ürəyi isə həyəcanla dolmuşdu. Daim əlamətlərin arxasınca get. Şah Melhesədək ona öyrətmişdi. Oğlan Fatimə haqqında düşündü. Gördüyü ilqamı xatırlatdı və nəsə baş verəcəyini hiss etdi. O çətinliklə özünə gəldi. Ayağa qalxıb geriyə xurma ağaclarına tərəf getdi. Dünya ona yenə də çox dildə danışdığını göstərmişdi. İndi artıq səhra deyil, vahə təhlükəli idi. Çarvadar palma ağacına söykənib oturmuşdu və qərbə doğru baxırdı. Bu zaman təpələrin arxasından Santiago göründü. Qoşum buraya yaxınlaşır dedi. Mən ilğım gördüm. Səhra ilğımlar yaratmağı sevir, Çarvadar cavab verdi amma oğlan qırğılar haqqında onların uçuşunu izləyib birdən dünya ruhuna qərq olduğu barədə ona danışdı. Çarvadar təəccüblənmədi. O gəncin nə dediyini anlamışdı. Bilirdi ki, yer üzündə olan istənilən əşya bütün dünyanın tarixini danışmağa qabildi. Kitabın istədiyin səhifəsini aç, insanın əlinə bax, kartları düz, səmada qırğının uçuşunu izlə. Mütləq yaşadığın anla bir bağlılıq tapacaqsan. Burda əsas əşyalar deyil, iş ondadır ki, insanlar onlara baxmaqla özləri üçün dünya ruhuna nüfuz etməyin üsulunu kəşf edirlər. Səhrada çox insan var ki, dünya ruhunu asanlıqla dərk etmək sayəsində özünə güzərən qazanır. Qadınlar və qocalar ondan qorxur. Onlara kahin deyirlər. Döyüşçülər nadir hallarda onlara müraciət edirlər. Çünki öləcəyini bilə-bilə döyüşə getmək çətindir. Onlar nəticənin naməlum qalmasına və döyüşün insana bəxş etdiyi hisslərə üstünlük verirlər. Gələcək uca Allah tərəfindən yazılıb və bu lövh-u məhvuzda yazılanların hamısı insanların xeyrinədir. Döyüşçülər yalnız indi ilə yaşayırlar. Çünki indi gözlənilməzliklərlə doludur. Buna görə də minlərlə müxtəlif şeylərə diqqət etmək lazımdır. Düşmənin qılıncı sənin başına hansı tərəfdən enəcək? Onun atı necə çapacaq? Həyatını qorumaq istəyirsənsə, zərbəni necə dəf edəcəksən? Lakin çarvadar döyükçi deyildi. Kahinlərin yanına da çox getmişdi. Bəziləri hər şeyi düz deyirdi. Bəzilərində isə bu alınmırdı. Bir dəfə onlardan ən qocası, ən çox da bu adamdan qorxurdular. Ondan gələcəyin nə üçün bilmək istədiyini soruşmuşdu. Nə etmək lazım olduğunu bilmək üçün, ürəyimcə olmayan şeyləri dəyişmək üçün. Onda bu sənin gələcəyin olmayacaq axı. Yaxşı, gələcəkdə baş verəcək şeylərə hazırlaşmaq üçün deyim. Əgər yaxşı nəsb baş verəcəksə, bu xoş gözlənilməzlik olacaqdı. Yox, əgər pis hadisələr olacaqsa, onu əvvəlcədən hiss edəcəksiniz. Mən başıma nələrin gələcəyini bilmək istəyirəm, çünki insanım, çarvadar dedi. İnsanlarsa öz gələcəyindən asılıdır. Kahin uzun müddət susdu. O çubuqlarla fala baxıb gələcəyi söyləyirdi. Onları yerə atır və düzülüşlərinə baxırdı. Həmin gün o fala baxmamağa qərar aldı. Çubuqları dəsmala töküb cibinə qoydu. Mən insanların gələcəyini söyləməklə çörək qazanıram, nəhayət cavab verdi. Mən çubuqları necə atmağı bilər və onların köməyi ilə hər şeyin yazıldığı məkana nüfuz edirəm. Oradan isə keçmişi də oxuyuram. Unudulmuşları açır və indinin əlamətlərini tanıyıram. Gələcəyi oxumuram. Onu tapa bilərəm. Zira gələcək Allahə məxsusdur. Və yalnız o istisna hallarda gələcəyin üzərindən pərdəni qaldırır. Bəs mən bunu necə bacararam? İndinin əlamətlərinə görə bütün sir burdadır, indidədir. Ona lazımi diqqət yetirsən, onu yaxşılaşdıra bilərsən. İndiki vəziyyətini yaxşılaşdirsən, gələcəyin də rifahı içində olar. Gələcəyin qayğısını çəkmə. İndi ilə yaşa və qoy sənin hər günün qanunun buyurduğu kimi keçsin. İnan ki, uca Allah yarattıqlarının qayğısına qalır. Hər gündə bir əbədiyyət zərrəsi var. Çarvadar Allahın hansı istisna vəziyyətlərdə gələcəyi öyrənməyə icazə verdiyini soruşdu. O özü bu vəziyyətləri bilir. Çünki çox nadir hallarda və yeganə bir səbəb üzündən baş verir. Əgər yazılmışı dəyişdirmək lazımdısə. Uca Allah bu oğlana gələcəyi göstərmişdi. Çarvadar indi düşünürdü. O bu gənci özünə alət seçmişdir. Qəbilə rəhbərlərinin yanına get, Santiagoya dedi. Onlara də de ki, qoşunlar vahayə yaxınlaşır. Onlar mənə gülərlər. Yox Onlar səhra insanlarıdır və deməli əlamət və işarətləri diqqətdən qaçırmaq adətləri deyil. Belə də onlar hər şeyi özləri bilməlidilər. Onlar bunun qayğısını çəkmirlər, çünki inanırlar ki, əgər Allahın iradəsi ilə nə isə öyrənəcəklərsə, bunu kimsə gəlib onlara deyəcək. Əvvəllər də belə olub. İndi isə bu kimsə sən olacaqsan. Santiago Fatima haqqında düşündü və vahədəki qəbilə başçılarının yanına getməyə qərar aldı. Məni rəhbərlərin yanına burax. O böyük bir ağ çadırın girişində dayanmış gözətçiyə dedi. Səhrada əlamət görmüşəm. Növbətçi heç nə demədən çadıra girdi və uzun müddət orada qaldı. Sonra ağ əba geyinmiş gənc ərəblə girişdə göründü. Santiago gördüyünü ona danışdı. O, gözləməyi xahiş etdi və yenidən içəri girdi. Gecə düşmüşdü. Ərəblər və yağdəlli tacirlər gəlib gedirdi. Tezliklə ocaqlar söndü və səhra kimi vahədə sükuta qərq oldu. Yanmış böyük çadırda çıraq yanırdı. Bütün bu vaxt ərzində Fatimə ilə bu yaxındakı söhbəti hələ də anlamayan Santiago onun haqqında düşünürdü. Nəhayət, uzun müddət gözləyəndən sonra onu çadıra buraxdılar. Burda gördüklərindən heyranətə düşdü. Səhranın ortasında belə bir şey olacağını ağlından belə keçirmirdi. Ayaqları qəşəng xalçaların içinə batmışdı. Yuxarıdan sarı rəngli metal şamdanlar asılmışdı. Qəbilə başçıları yarım dairəvi şəkildə ipək başlıqların üstündə oturmuşdu. Xidmətçilər gümüş sinilərdə çay və şirniyyat paylayırdı. Nökərlər isə Nar gilə qəlyanlarını sönməyə qoymurdu. Havaya xoş tütün ətri yayılmışdı. Santiago'nun qarşısında 8 adam vardı. Amma o başçının ortada oturmuş ağ geyimlə ərəb olduğunu dərhal anladı. Onun yanında bayaq çadırdan çıxan gənc ərəbəyləşmişdi. Əlamətlər haqqında danışan yadelli kimdir? Başçılardan biri soruşdu. Mənəm. Santiago dedi və gördüklərinin hamısını danışdı. Bəs nə üçün Səhra bunları yadelliyə deməyə qərarı alıb? Axı bizim əcdadlarımız da burada yaşamışdı. Başqa qəbilə başçısı soruşdu. Çünki mənim gözlərim Səhraya öyrəşməmişdi və yerlilərin diqqətdən qaçırdıqlarını görə bilər. Santiago dedi və öz özünə düşündü. Həm də dünya ruhu mənə açıqdı. Bunu bərkdən demədi. Ərəblər belə şeylərə inanmırlar. Vahə. Vahə heç kimin deyil. Heç kim bura soxulmağa cəsarət etməz. Üçüncü başçı ucadan dedi. Mən yalnız gördüklərimi deyirəm. İnanmırsınızsa lazım da deyil. Çadırə gərgin sükut çöktü. Sonra başçılar öz aralarında qızğın mübahisəyə girişdilər. Onlar Santiago'nun anlamadığı ləhcədə danışırdılar. Amma o çıxışa doğru addımlayanda gözətçi onu saxladı. Gənc qorxdu. Əlamətlər təhlükədən xəbər verirdi və o hər şeyi çarvadara dediyindən peşman oldu. Lakin budur, ortada oturan qoca azca gülümsədi və Santiago dərhal sakitləşdi. Bu qoca hələ heç bir söz deməmişdi və mübahisədə iştirak etmirdi. Dünya dilini anlayan gənc isə müharibənin yaxınlığından çadırın titrədiyini hiss edir və bura gəlməsinin doğru olduğunu anlayırdı. Hamı susub qocaya diqqətlə qulaq asdı. O isə Santiagoya tərəf çevrildi və gənc bu dəfə onun üzündəki soyuq ifadəni gördü. 2000 il bundan əvvəl yuxulara inanan bir insanı burada çox-çox uzaqlıqda yerləşən quyunun içinə atdılar. Sonra isə qul kimi sattdılar. Qoca dilləndi. Bizim tacirlər onu Misirə gətirdilər. Biz hamımız bilirik ki, yuxuya inananlar onları yozmağı da bacarırlar. Amma onların hamısını heç də həyata keçirə bilmirlər. Qaraçı qarını xatırlayan Santiago düşündü. O insan Fironun 7 kök və 7 arıq inək haqqındakı yuxusunu yazmağı bacarıb. Misri aclıqdan xilas etdi. Onun adı Yusuf idi. O da sənin kimi yadəllidir və təxminən sənin yaşda olardı. Susdu. Gözləri əvvəlki tək soyuq idi. Biz həmişə adətlərə əməl edirik. Adətlər Misri aclıqdan qurtarıb. Onun xalqını ən zəngin xalq etdi. Adətlər bizə səhranı necə keçməyi və qızlarımızı necə ərə verməyi öyrədir. Adətlər deyir ki, vahə heç kimin torpağı deyil. Çünki hər iki döyüşən tərəfin vahəyə ehtiyacı var və onsuz məhv olarlar. Heç kim dillənmədi. Lakin adətlər səhranın bizə göndərdiyi əlamətlərə inanmağımızı da tapşırmışdı. Bildiyimizin hamısını səhra öyrətmişdi. Onun işarəsi ilə ərəblər ayağa qalxdı. Şura bitmişdi. Narqələ söndürülmüş, keşikçilər kənara çəkilmişdi. Santiago çıxmağa hazırlaşdı ki, qoca yenidən dilləndi. Sabah biz vahədə heç kimin silah daşımağa haqqı olmaması barədə qanunu pozacağıq. Bütün günü düşməni gözləyəcəyik. Günəş batanda isə döyüşçülərim silahı yenidən təhvil verəcəklər. Öldürülmüş hər 10 düşmən üçün sən bir qızıl pul alacaqsan. Lakin bir dəfə ələ götürülmüş silaha düşmən qanı dadızdırmadan onu yerinə elə-belə qoymaq olmaz. Silah da səhra kimi şıltaxtır və növbəti dəfə hədəfi vurmaqdan imtina edər. Əgər sabah silahımıza bir iş tapılmazsa, onu sənə qarşı yönəldəcəyik. Vahanı yalnız ay işıqlandırırdı. Santiago öz çadırına tərəf addımladı. Qəbilə başçısının bir az əvvəl dediyi sözlər onu qorxutmuşdu. O dünyanın ruhuna nüfuz etmişdi və buna inanmaqları üçün həyatını qurban verə bilərdi. Bu çox deyilmi? Lakin o öz yolu ilə getmək üçün qoyunlarını sattdığı vaxtdan özü bu narazı olmuşdu. Carvadarın dediyi kimi, iki dəfə ölmək mümkün deyil fərqi varmı ki bu sabah yaxud o biri gün baş verəcək bütün günlər yaşamaq ya ölmək üçün yarayır hər şey məktub sözündən aslıdır santiaqo susaraq addımlayırdı peşman deyildi və heç nəyə təəssüf etmirdi əgər sabah ölsə deməli allah gələcəyi dəyişmək istəmir amma ölsə də artıq körfəzi keçməyə dükanda işləməyə Cəhranı gəzib-dolaşmağa, onun sükutunu və Fatimənin gözlərini öyrənməyə müvəffəq olmuşdu. Evdən çıxdığı andan onun heç bir günü boşuna keçməyib və əgər sabah gözləri əbədi olaraq qapansa belə, onlar başqa çobanların gözlərindən daha çox şey görə bilmişlər. Santiago bununla fəxr edirdi. Birdən gürültü eşitdi və qəfil əsən küləyin zərbəsi onu yerə yıxdı. Toz buludu ayı gizlətmişdi. Oğlan qarşısında ağ rəngli nəhəng bir at gördü. O şaha qalxıb qulaq batırıcı səslə kişnəyirdi. Toz duman yatandan sonra Santiago indiyə qədər hiss etmədi dəhşəti yaşadı. Ağ atın üstündə qara əbalı, qara çalmalı, sol çeynində şahin oturmuş atlı vardı. Onun üzü elə örtülmüşdü ki, yalnız gözləri görünürdü. Boyu hündür olmasaydı, karvanın qarşısına çıxan və səhrada nələrin baş verdiyini xəbər verən bədəvillər oxşuyardı. Ay işığı qılıncın üstünə düşüb bərk vurdu. Atlı yähərə bağlanmış qılıncı əlinə götürmüşdü. El-Feyyum Əl vahəsinin 50 min palma ağacının əks-sədası kimi gur səslə dedi. Qırğıların uçuşunda məna görməyə kim cəsarət etmişdi? Mən Santiago cavab verdi. Bu anlarda Santiago onu mavrların qalibi, ağ atın belində kafirlərin əzən müqəddəs Yaqubun təsvirinə oxşatdı. Tamamilə eyni səhnə olsa da, hər şey əksinə idi. Mən Santiago dedi və ölümcül zərbəni qəbul etməyə hazırlaşaraq başını aşağı əyidi. Çox həyatlar xilas ediləcək. Zira siz dünya ruhunu hesaba almamısınız. Lakin qılınç nədənsə yavaş-yavaş enib gəncin alnına toxundu. Qan damcıladı. Atlı tərpənmirdi. Santiaqoda donub qalmışdı. O hətta qaçıb canını qurtarmaq belə istəmədi. Onun varlığının dərindliyində qəribə bir sevinç baş qaldırmışdı. O öz yolunun uğrunda bir dəfə Fatiməyə öləcəkdi, deyəsən. Desən əlamətlər yalan söyləməmişdi. Budu. Qarşısında düşmən dayanıb, buna görə də ölüm onu qorxutmur. Çünki bir neçə andan sonra dünya ruhunun bir hissəsinə çevriləcək. Sabah isə bu taleyi düşmən də yaşayacaq. Atlı zərbə endirməyə tələsmirdi. Bunu nə üçün etdin? Mən yalnız qırğıların verdiyi xəbəri eşitdim və anladım. Onlar vahəni xilas etmək istəyirdi. Vahənin müdafiəçiləri sayıca çoxdu. Onlar sizi qıracaqlar. Qılıncın ucu onun alnına dayanmışdı. Sən kim, sən ki Allahın işlərinə qarışırsan? Allah təkcə qoşunları deyil, quşları da yaradıb. Onların dilini Allah mənə açıb. Dünyada hər şey bir əllə yazılmışdı. Carvadarın sözlərini xatırlayan gənc dedi: Atlı nəhayət qılincını geri çəkdi. Santiago dərindən nəfəs aldı. Öncə görmələrlə ehtiyatlı olmaq lazımdı, atlı dedi. Yazılandan heç kim qaça bilməz. Mən döyüşçüləri gördüm, amma döyüşün necə qurtaracağını bilmirəm. Bu cavab atlının xoşuna gəldi. Amma qılıncı qınına qoymağa tələsmirdi. Yatellinin burada nə işi var? Mən öz yolumu axtarıram, lakin sən bunu anlamazsan. Atlı qılıncı qınına qoydu. Onun çiyinindəki şahin bərkdən qıyyə çəkdi. Santyaqo nu bürüyən gərginlik azalmağa başlayırdı. Mən sənin cəsarətini imtahan etmək istəyirdim. Dünya dilinə axtaran üçün bundan mühüm şey yoxdur. Gənc təəccübləndi. Atlı çox adamın anlamadığı şeydən bəhs edirdi. Hətta uzun yol getsən belə bir anda olsun ruhdan düşmək olmaz, sözünə davam etdi. Səhranı sevmək lazımdır, amma ona tamamilə etibar etmək də olmaz. Çünki səhra insan üçün bir sınaqdır. Bir anlığa diqqətini qaçırsan, həlak olarsan. Onun sözləri Santiagoya Qoca Melhesdəki xatırlatdı. Əgər döyüşçülər gələənə qədər başın sağlamat qalsa, məna axtararsan, atlı dedi. Az öncə qılıncın qabzəsini tutmuş əlində indi qamçı vardı. At tozduman qopararaq yerindən götürüldü. Sən harda yaşayırsan, Santiago onun dalınca qışqırdı. Atlı çapa-çapa əlindəki qamçını cənubə tərəf uzatdı. Gənc oğlan kimyagərdlə belə görüşdü. Səhəri gün El-Feyyum vahəsinin xurma ağacları altında 2000 silahlı adam dayanmışdı. Üfüqdə 500-ə yaxın döyüşçü görünən zaman günəş hələ aşağıda idi. Atlılar göyə dinc məqsədlərlə gəldiklərini göstərmək üçün silahlarını ağ əbaları altında gizlədib vahəyə şimal tərəfdən girdilər. Yalnız rəhbərlərin böyük adırına yaxınlaşanda tüfənglərini və əyri qılınclarını çıxartdılar amma çadır boş idi. Vahə sakinləri səhra döyüşçülərini mühasirəyə aldı və yarım saatdan sonra 499 cəsəd qumların üstünə düşüb qalmışdı. Uşaqları palma kölgəliyinə apardılar və onlar da çadırlarda qalıb, ərləri üçün dua edən qadınlar kimi heçnə görmədilər. Əgər həlak olanların cəsədi ətrafı tutmasaydı, Vahə həmişəki kimi görünərdi. Əlfəyuma hücum edən süvarilərin təkçə başçısı sağ qalmışdı. Onu rəhbərlərinin yanına apardılar və adətin nə üçün pozduğunu ondan soruşdular. O cavab verdi ki, çoxgünlük döyüşlərdən, aclıqdan və susuzluqdan əzab çəkən döyüşçülər vahəni tutmağı və sonra yenidən müharibəyə başlamağı qərarına almışdılar. Qəbilə başçısı döyüşçüləri anladığını bildirsə də, adəti pozmağa heç kimin hüququ olmadığını dedi. Səhrada küləyin təsiri ilə yalnız təpələrin forması dəyişir, qalan hər şey dəyilməz olaraq qalır. Döyüşçülərin rəisini rüsvayçı ölümə məhkum etdilər. Onu nə güllə ilə, nə də qılınc sərbəsi ilə öldürdülər. Qurulmuş xurma ağacından asılı qalmış cəsədini səhra küləyi uzun müddət yellədi. Qəbilə başçısı Yadellini çağıırıb ona 50 qızıl pul verdi. Sonra Yusifin əhvalatını yenidən danışıb gəncdən onun baş məsləhətçisi olmasını xahiş etdi. Günəş batanda və səmadakı ilk ulduzlar tutqun-tutqun parıldamağa başlayanda Santiago cənubə tərəf getdi. Orda yalnız bir çadır vardı və Santiago'nun yol boyunca rastlaşdığı adamlar deyirdi ki, oralar cinlərin sevimli yeridir. Lakin o çadırın yanında oturub gözləməyə başladı.